بدون مشانش ادب desen ادب لياقت desen لياقت özler sandıktaydı indi sen ona aşıksan ya o sana penza penzatı yaribanı da ikimiz de bilir sat eleme danışı yok bildim daha da desen it hesabına koymuş ya azı dede sana bilirsen kalmışam bunda ki mən nə bahanə ilə çıxım geyim o yesiyona Tuist şö topay Gəl, nə tuist? Təbizə tuist şəli İldən aydan bir dənə aç tuist şəli O da ab mədəni ilə doları kulli İranı O da gələndə təbizə geyirlə müsafiqhani fil dostu yatırla Onda tuist çıxa, o pul xəşlə Sən bir dənə Bakılı tap Ola yiyib işmaqlarına yaxdı fikir verəldə Hə, düzdür isən Bakılı yemaşmağına bə fikir verəldə Səs eləmə, səs eləmə, danışı yox. Quşların da öz vətən çətidir. Necəsən, təbzi yaxşı gəzib dolana bilirsən? Oh, qaqa. Gəzib dolanmağa vaxt var ki, halım yaxşı deyil, xəstəyə. O mənlıqdır da, o mənlıqdır. Sən aparım, qəşək gəzdirim, ondan sonra aparacağım səni bir restorana, beynəlxalq restorandır. Elə yeməkləri var, qəşək kebabları var, lülələri, tikələri, antikotları, yaman ətlər var orada. Yox, ayəm, mən heç bir şey yeməmə ac deyiləm. Sənlıq deyək ki, qonağa hörmət lazımdır. Sən dizən əcdəyəsən, məməqlə mənə gəlibdir. Axı, mən heç bir şey yeməməliyəm. Ha, olan, sən Bakıdan durub gəlibsən, burada yemək lazımdır, özür sərimə, baba. Axı, mən heç bir şey, mən hoş deyiləm. Asıl, gələk, həkimlər... Həkim nə mənə, həkim nə huş edir, axı? Həkim ötür, bırax, ye! Qonağa hörmət lazımdır. Mən də gəlləm, sən orada mənə hörmət elərsən. Gəl, hörmət eləri, əyağımın tozu olur, amma mən heç bir şey yeməməliyəm. Amma səs eləmə, yeməməliyəm. Sənliq də həkim, mən sənə aparım orada, yaşay, ye zəhrin durursun həkim. Səlam əleyküm. Əleyküm. Aç qapını, bax, döz yox, yine sən, yine tapıldın, gəldin sən. Səs eləmə, xaricəli qonaq gətirmişəm. Salam əleyküm. Əleyküm əssəlam. Haralıdır bu? Görmüşsən, Bakılıdır, Bakılı, Bakılı. İyi gecələr, iyi misin, havariyot? Thank you. Çox sağ olasın, nə tərsə. Sağ ol, sən, bax, bu Bakılıdır, bu elə bizə tay danışır da. Zorla nə istəsən sən, məsələn, İstanbulu ilə İngilisi danışasan. Fərq eləmir, elə bu da bizə tay danışır. Aç qapını. Xarici, aç qapını. Yer indi bu ağzından ölər, apar yesin. Geç, geç, geç. Geri. Geç, geç. Deyib Bakılıdır. Bir ostura qan... Yox, qaqaş. Sənə bu iş verməz. Qurban Bifestiraqanov. Özüm biliyəm. Bax, bunun biraz qayni yerlidir. O qəzamına iş verməz. İş, qaqaş, mən heç bir şey yeməməliyəm. Mən heç bir şey yeməməliyəm. Aha, düzdür də. Minu oxuyanmı ki. Geç xanım şərfi çağa gəlsin. Qurban, əmriz olsana xidmət istəyəm. Sənə deməli olsaydı, deyərdim də. Geç o çağa gəlsin. Tez geç göyüm. Söz. Buyurun. Xanım şərfi, xarici qonaqdır, xaricədən gəlb, Bakıdan. Çox xoş gəlmişsiniz. Xoş gününüz olsun, xoş gününüz olsun. Elə bir oxuyan mümin o, zəhmət olmasa biraz qəzələri özünə tozih verəsiniz. Bəli, sizlə mənə meyliniz vardı, mən xidmətiniz deyəm. Məsələn, bu parmiginiyəm mələnə yazıyın. Parmiginəm eləndin. Bəli, xamşəfə, mən bilirəm. Ağa bilmir. Bəm, qiymət, qızatma, badımca, sarımsaq, pendir, pomidor, çox da ləzzətli olur. Ya, sən bilirsən bu nə mələndin. Sağ ol. Yaxcı bəs, mənə bundan verin zəhmət. Səş, sizlə mənə meyliniz vardı. Mən heç bir şey, mən heç bir şey, mən heç bir şey. Həcbən utanırdı, müqəyyətdir. Bunlar yaxcı ətli xürələn yerlər. Nə mənə ətli qəzaz var, verin bana. Bəli. Yox, yox, qaqaş, yox. Mən heç bir şey yeməməliyəm. Mən həkim deyib heç bir şey yemə. Mən heç bir şey yeməməliyəm. Ananizə gedəcəm. Mən heç bir şey yeməməliyəm. Elə bir azmaşa gedəcəklər, gələ heysət yeməyələr. Biliyəm azmaşa gedəcəklər. Bəli, axıcan, bu düz işləyək ki, mən mal kimi də yiyəm. Bunu baxa mənə. Olmaz ki.
Ne edeyim? Yok, yok. Gecek de sonra... Sen rahat ol. Sen ne ye, sen ye. Ne yersen, ne yersen ye. Bak be. Pulum yoktu. Gecek. Sen gitmezsem zahm olur. Çok bağışlayın da kulağa bir zahmet verin. Geç şurak. Geç şurak. Kaza yemeyeceğim, ben neye getirdim buraya? Benim o kızın yanında haberim var. Ama ben maşın senin maşınında oturan da dedim, beni hastanaya götür. Ben analiz vereceğim. Sen de beni götürdün, restoranda gittin. Sen analiz vereceksin, benim adamlığım bana gelipti. Ben sen aşkarına paraydım bimar sana. Aya, ben hiçbir şey yememeliyim. Hekimler beni yasaklayıp. Mən heç bir, amma analiz verəcəyəm. Əfəndi, qardaşım, əzizim. Əmi vay dərdi də ki, zəmi vay dərdi də. Yaxdırımdır da o da, hə? Həm sizin burada yesturanız işdir, həm də bu ac qalbır, bu. Bak, boşqadır, bak. Ona bunun içi dolmasa bilirsən nə olar? Ulan, özümü sərimə. Xəq Bakıdan yekə-yekə durub gəlib burada az maaş verəcəyin. Gətiribsən, bunun qarnını bastırıbsan, da aftafa götdüncə az maaşın içinə də. Əkşi. Ha, ölüm de her şey. Gidek beni götür hastanaya. Ben analizimi vereyim. Sonra gidek. Gelip bir doğumların yak da. Özde senden bana konak. Ben ölüme. Ha baba, ben burayı çok beğendim. Yaksın ha, yaksı. Yaman da muğam okuyor ha bu. Yaksı. Geç geç otu maşında ben bunu öpüm gelip. Dadaş. Yine sen başın yağlı da. Oturun, burada geldik ha. Geçen müşterdi. O özün lap sen.